Təbii ki, mürəkkəb, biraz da mürəkkəb təşəcəkdir danışlar prosesi. Çünki ermənilər prinsiplərdən geri çəkilirlər. Dediyiniz Təhlükəsizlik Şurasının iclasına ermənilərin fiyaskoya uğraması, iflasa uğraması, nəticəsiz qalmaları mənim səbəbim ki, təbii idi. Amma ermənilər nəyə ümid edirdi, nə arxayındı bunlar? Bunlara kim söz vermişdi ki, orada hansısa məsələni bunların xeyrini həll edəcəklər? Yoxdur da onun əlamətləri. Hətta deyək ki, onların ən çox müdafiə edən Fransa, Fransanın özünün mövqeyində də müəyyən ziddiyyətli məqamlar vardı. Amerika Birləşmiş Ştatları orada da ziddiyyətli məqamlar vardı. Başqa ölkə, yəni tərkibə baxırıq orada 15 ölkə, 5 daimi üz, 10 digər ölkələr. Onların içərisində obyektiv mövqeydə dayanan kifayət qədər ölkələr vardı. Və orada qərarlar ən azından konsensus və ya konsensusa yaxın bir çərçivədə qəbul olunur. Əgər onlar bilirdilər ki, Azərbaycan haqlı mövqeyinə dayanan dövlətlər var orada və nəyə ümid edirdi bunlar, ondan sonra da bu qədər, deyək ki, xəyal qırıqlığına düşsünlər və vəziyyətdən çıxmağa çalışsınlar. Ona görə də əvvəldən ümumiyyətlə onlar bu məsələləri qoymamalı idilər, təhlükəsizlik şurasından çıxmamalı idilər, Azərbaycanla bu qarşıdurmaya getməməli idilər. Bir ön fikir verdiniz yoxsa yox, orada Rusiyada olan nümayəndə belə bir ifadə də işlətdi ki, ermənilərə bir də bu məsələni Təhlükəsizlik Şurasının gündəliyindən çıxarmayın. Yəni, burada Rusiyanın hikkəsi də özünü göstərir ki, biz regiondayıq, biz bu məsələləri format müəyyənləşdirmiş, o format çərçivəsini həll edirik. Siz nə üçün ora-bura qaçırsınız, nə üçün BMT-nin Təhlükəsizlik Şurasından çıxırsınız? Belə bir ifadənin Rusiya açıq tekstindən işlətdi. Başqaları da ola bilər ki, Amerikada, hətta Fransada düşünür ki, burada axı nəticə yoxdur, hər dəfə siz burada məğlub olursunuz burada. Niyə təkidlə istəyirsiniz ki, biz bunu çıxardaq, sizi müdafiə edək burada? Ona görə də nəticə görünənindir. Və bu toplantıya qədər də, bu müzakirəyə qədər də ermənilər bir balaca öz güclərini bəlkə də göstərmək istərdilər. Çünki bilirsiniz, həmin iclas ərəfəsində ermənilərin ən çox yaydığı belə bir tez ortada idi ki, dünya bizi müdafiə edir, dünya bizim fəlakətimizi görür, dünya görür ki, Qarabağda ermənilər humanitar fəlakət içərisindədir, genosid etnik təmizləmə içərisindədir. Bu mövqeyini təbliğ edirlər ki, dünya bizim tərəfimizdədir. Bəlkə bu özlərini aldatdılar bunlar. Amma Paşinyanın səhərsi gün eyni ifadə ilə çıxış elədi. Baxmayaraq ki, BMT Təhlükəsizlik Şurası Azərbaycan əleyhinə heç bir sənəd, heç bir qətnamə qəbul eləmədi. Paşinyan hökumətin iclasında vurğuladı ki, bu bir uğurdur, bu bir qələbədir. Bütün dünya bir daha gördü ki, Azərbaycan orada yaşayan erməniləri blokada şəraitində saxlayır və humanitar fəlakətlə üz-üzə qoyur. Bəli, həmi deməli, onun ifadəsindən belə çıxır ki, güya dünya gördü ermənilərin fəlakətini. Eyni zamanda uğursuzluqdan nəyəsə çıxmaq cəhdidir bu. Onlar da başa düşürlər, çünki erməni ekspertlərini ayıq. Başı özündə olan erməni ekspertlərlə dünənlərdə çox geniş bir şərh erməni ekspertləri yazmışdılar ki, çox böyük bir fəlakət oldu, çox böyük bir məqlubiyyət oldu. Buna Paşinyan hökuməti heç bir ad qazandıra bilməz. Ən geniş yayılmış rəy bundan ibarət. Amma deyək ki, dünən onların hökumətin iclasında Paşinyan özlərinə bəraət qazandırmağa çalışdı. Hadisələr yanlış mövqeyi təqdim eləməyə çalışdı ki, özlərini onunla ovundururlar ki, belə bir ifadə var da, ovundurmaq. Orada ən azından müxtəlif ölkələrin nümayəndələrinin dilindən bildirildi ki, oradakı erməni əhali təhlükəli vəziyyətdə yaşayır. Bununla özlərini ovundururlar. Bu nə həll edir? Qərar yoxdursa ortada. Sizin aldatmışsınız dünya cəmiyyəti, dünya birliyini aldatmışsınız ki, ki, oradakılar acını ölürlər. Belə deyil, axı, yalandır. Bu yalanı insan kimlərisə anlatmışsınız və o ifadəni deyir, arxasında da dayanmır, hətta səs verməyə qətnamə çıxarılmırsa, deməli, ancaq haradasa sizə bəlkə də söz verirlər ki, sizə mövqeyinizi müdafiə edəyərik orada, ona uyğun o mövqədən çıxış elədilər. Yəni, ölkələr də orada mövqələrində indi şərhlər gedir, bildirilir, Amerika hansı mövqədən çıxış elədi, ən xoşa gəlməyən mövqədən Amerika çıxış elədi. Amma Amerikada, deyək ki, Laçın yoluna alternativ yoldan danışdı. Bir məsələni mən vurgulamaq istəyirəm ki, hər şeyin bir nəticəsi ilə bağlı biz düşünürük də. Nəticə nədən ibarət oldu? Bugünlərdə ki, Azərbaycan tərəfi öz açıqlamalarında bildirir ki, tam şəkildə Azərbaycan bütün məqamlarda üstün qalib gəldi. Erməni tərəfi əks mövqeyini sübut eləməyə çalışır. Bir neçə dəqiqə bundan əvvəl erməni mətbuatında xaricilər nazirlərinin, deyək ki, bəyanatı çıxdı ki, güya Azərbaycan tərəfi özünü qalib kimi göstərir, elə deyil, filan-filan məsələlər müzakirə olundu, Ermənistanın problemlərinə, orada Qarabağda yaşayan ermənilərin problemlərinə diqqət yetirildi və s. və ilaxır. Yəni, onlar da özlərini bərat qazandırmağa çalışır, amma biz hansı mövqədən yanaşırıq məsələyə ki, nəticə nədən ibarətdir? Birinci, sənəd qəbul olunmadı.
Ən vacib məsələ bundan ibarətdir. Hətta sənəd qəbul olunsaydı, hatırlayırsınız da, müxtəlif şərhlər verilirdi. Biz də münasibət bildirirdik ki, da ki, lap orada qərar qəbul olunadı ki, Laçın yolu açılsın, dırnaq arası əzində açıqdır. Ona da Azərbaycanın cavabı hazırdır ki, yol açıqdır. Yəni, biz nəyi açıq, gəlin göstərin, onu biz açıq, deyə. Ona da Azərbaycan mövqeyi aydınıdır. Digər tərəfdən isə, burada söhbət ondan gedir ki, o, hətta o sənəd qəbul olunsaydı, qətnamə qəbul olunsaydı, Azərbaycan öz mövqeyini ortaya qoya bilərdi. Amma qəbul olunmadı. Gördülər ki, konsensus yoxdur, gördülər ki, Azərbaycan mövqeyi gözləmədiyimiz ölkələr tərəfindən müdafiə olunur, açıq şəkildə müdafiə olunur, Albaniya tərəfindən açıq şəkildə müdafiə olundu. Yəni, mən səbəb ki, düzdür, Türkiyə orada iştirak eləmirdi, amma Türkiyədə özünün rəyini, sorusunu məsələyə bağlı. Braziliya açıq şəkildə Braziliya dedi ki, Ağdam yolu doğru bir yoldur, niyə bundan istifadə olunmasın, Braziliya mövqeyi oldu. Yəni, orada deyərdik ki, Rusiyanın da mövqeyi kifayət qədər, deyək ki, orta oldu. Heç Amerikada hətta Azərbaycan mövqeyi nəzərə aldı. Digər ölkələrin də mövqeyində, Qabonun da mövqeyində, böyle Malta Fransanın yanında oldu, indi onda başqa yəqin səbəbləri var, olsun öz yanları. Amma o açıq şəkildə, davamlı şəkildə Ermənistan mövqeyində dayanan bir ölkə olmadı. Bunu da gördü və qətnamə qəbul olunmadı. Heç təhlif eləmədilər. Bu nəticə bir bundan ibarət. İkinci nəticə ondan ibarət ki, Azərbaycan deyək ki, dəfələrlə bildirir ki, Ağdam-Xankəndi yolu uyğun yoldur. Rahat yoldur, sərfəri yoldur. Mən isə bilirəm ki, o müzakirələrin gedişində hər kəs artıq bir daha başa düşdü və təsdiq elədilər ki, doğrudan da Ağdam-Xankəndi yoluna niyə istifadə olunmasın? Mən isə bilirəm ki, bu Azərbaycan diplomatiyasının uğuru kimi dəyərləndirilə bilər ki, əsas məsələ kimi ortaya çıxdı. Hətta Laçın yolunun dırnaqarası açılmasından danışan Avropa İttifaqının nümayəndəsi də alternativ yolunun, Ağdam-Xankəndi yolunun açılmasından danışdı. Bir əlavə edirədi ki, amma bu Laçın yolunu yaddan çıxartmaq lazım deyil. İkinci deyək, vurguladığımız məsələ, vacib məsələ bundan ibarətdir ki, Ağdam-Xankəndi yolu real bir, müsbət, hər tərəfdən tələflərə cavab verən, hər kəsin mövqeyini əks elətdirən bir yol kimi ortaya gəldi. Üçüncü bir məsələ ki, ermənilər ta çalışırlar ki, Azərbaycanla, deyək ki, Qarabağda yaşayan ermənilər arasında bir diyalog olsun və bilirsiniz ki, Yevlaqda görüş nəzərət tutulurdu, alınmadı. Onların mövqeyi, mən hesab edirəm ki, ona görə alınmadı ki, onlar dırnaqarası Arsaqla Azərbaycan arasında diyalog kimi təqdim eləmək istəyirlər. Orada bir hansısa bir qurumun olduğunu göstərmək istəyirlər. Paşinyan bunu bir dəfə də dilə gətirdi. Bəli, amma hətta Amerikanın mövqeyində bildirildi ki, Qarabağın, ola bilər ki, tərcümədə səhv gedibdir. Dağlıq Qarabağ xalqı ifadəsidir, amma yəqin ki, əhalisi ifadəsidir. Çünki ingilis dilində onlar bir-birinə yaxın ifadələrdir. Amma yerdə qalan nümayəndələrin hamısı bildirilər ki, Azərbaycanın rəsmi nümayəndələri ilə Qarabağda yaşayan ermənilərin nümayəndələri arasında dialoqun olması vacibdir. Yəni, bax, burada ermənilərin çatdırmaq istədiyi, nail olmaq istədiyilər bir nüans da var ki, oradakı o quldur rejimi heç kəs hansısa formada rəsmiləşdirməyə cəhd eləmədilər. Və bildirilər ki, erməni əhalisi də orada. Erməni əhalisi ilə Azərbaycan nümayəndələri o reinteqrasiya edilən prosesləri ortaya gətirə bilər. Yəni, bax, üçüncü mənsəbəki məqam da bundan ibarətdir. Və sonra biz bu proseslərin davamı kimi necə baxırlar, bəlkə bu müzakirələr keçdi. Bundan sonra vəziyyət necədir? Ermənilər başa düşdülər öz səhvlərini, yoxsa yox? Çox təəssüf ki, o görsənmir ki, Ermənistan rəhbərliyi və yaxud o Qarabağdakı erməni, qanunsuz erməni silahlı dəstələrinin rəhbərləri başa düşdülər, yoxsa yox? Azərbaycan tərəfindən aydın şəkildə mesajlar bildirildi ki, bu Azərbaycanın bu şərtləri yerinə yetirilməsə, Azərbaycan başqa formalara əl ata bilər. Yəni, ola bilər ki, antiterror əməliyyatının həyata keçirilməsi ilə bağlı. Digər bir nəticə kimi, bu görüşlərin bir nəticəsi kimi, onu da vurgulaya bilərik ki, Azərbaycan əgər sabah antiterror əməliyyatına başlayarsa, dünya birliyi başa düşəcək ki, Azərbaycan haqlı mövqedədir. Yəni, BMT Təhlükəsizlik Şurası müstəvisində bu məsələ müzakirə olundu. Azərbaycan bütün bəndlər üzrə, Azərbaycan nümayəndələri rəhbəri orada, yəni nümayəndəsi Yaşar Əliyev də arqumentləşdirilmiş şəkildə bütün mövqeyini ortaya qoydu. Ona görə də Azərbaycanın mövqeyinə bir əsas nəticə kimi də onu da elə bilərik ki, bəzən görürsən ki, Azərbaycanın mövqeyinə biraz barmaq arası yanaşırlar, biraz soyuq yanaşırlar. Amma burada ən azından orada iştirak edən dövlətlər, onların nümayəndələri, ən azından bu məsələdə maraqlı olan müəyyən siyasi kəsim Avropada olsun, dünyada olsun, onlar diqqətlə izlədilər, görək ki, Azərbaycanın arqumentləri nədən ibarətdir? Ən azından Azərbaycan arqumentlərinə diqqətlə yanaşdılar. O baxımdan da gördülər Azərbaycanın arqumentlərini, istər Laçın yolu ilə bağlı, istər Xankəndi Ağdam yolu ilə bağlı, istər oradakı silahlı
qeyri-qanuni dəstələrlə bağlı. Eyni zamanda Azərbaycan o ərəfədə bir neçə açıqlama ilə çıxış elədi və orada Ermənistan silahlı qüvvələrinin qalıqları ifadəsini işlətdi. Bunu da biz dünyaya çatırdı ki, orada qeyri-qanuni silahlı dəstələr var, orada Ermənistan silahlı qüvvələrinin qalıqları var və onlar Azərbaycana qarşı təxribat törədirlər. Ona görə də Azərbaycan o təxribatların qarşısını almaq üçün müəyyən addımlar atmalıdır. Eyni zamanda Laçın yolunda postun qurulması həmin tədbirlərdən biridir və ondan sonra da əgər onlar təxribatlarını dayandırmasalar, artıq bu fakt kimi dünya birliyinin nəzərindədir. Azərbaycan digər addımlar ata bilər. Ona görə də mən hesab edirəm ki, bu müzakirələrin bir nəticəsi ondan ibarət ki, Azərbaycan özünün haqlı mövqeyini dünyaya çatdırdı və sabah antiterror əməliyyatına başlayarsa, kifayət qədər Azərbaycanın o addımı ilə bağlı müsbət rəy ortada olacaq.